Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintoseptum kanalında Assassin's Creed Origins oyununa baxırsınız. Davam edirik, mən Septim, əgər bilməyən varsa. Və Ölülər şəhərinə gedirik. Bəli, Necropolis, Ölülər şəhəri. Getdik görük, Ölülər kitabı götürməliyik. Bizə çünki hansısa bir dayday demişdi ki, mən o kitabı itirmişəm, əlimdən alıblar. Toyuqlar ölmür burada. Oyunu sevdim. Ola bilər ki, çoxdan da bu tərzdə oyunlar oynamıram deyə. Amma nəsə oyunu sevdim. Yəni, heyvanları öldürmək, nə bilim. Heyvanları öldürmək, krokodilləri öldürmək, adamları öldürmək. Çox maraqlı oyundur, əyləncəli oyundur. Ən əsas da Misirdə keçir. Misirdə adam öldürmək daha maraqlıdır. Amma zarafat bir yana həqiqətən də xoşuma gəldi. Çünki o vaxtdan Misir mifologiyasından dərindən maraqlanıram. Uşaq vaxtdan. Düzdür, indi heç bir şey yadımda qalmayıb, amma maraqlanıram. Əsas maraqlanmaqdır, başa düşürsünüz. Əsas maraqlanmaqdır. Yadında qaldı, qalmadı. Əsas maraqlanmaqdır. Bir dənə uğraş, iki dənə uğraş, üç dənə uğraş, dörd dənə uğraş. 5 dənə yox, girişdir prosta. Aha, 5 dənə uğraş, 6 dənə uğraş. Kapitan da oradadır. Qəşək, stealth-la oynaya bilərik. Oynaya bilərik. Məncə bizə dəvələr. Necropolis bandit gizləndiyi yerlər vəbşəm. Qəşək. Bu bir. Bunların başçılarını bunların gözün qabağında demək olar ki, götürdüm aradan. Xəbərləri belə olmadı. Bu iş nə qardır, nə sən? Görmədi indi o qabaqdakı. Sən kör sənə xiyar. Komediya, bled. Aha, orada loot var. Ciddisiz ə, bu qoyunlar məni görmədi. Aha, bir dənə də qoyun görürəm. Aha, bu apasındır, bax. Gəl birinci bunu öldürək. O üzdədir. Tək də üzdə. Papağına zada bax. Görmədilər loxlar yenə. Ona var da hələ. Vo! Hə, alarm. Var yoxsa nəhlət alarm. Nəysə, bir dənə sən qalmışdın. Gəl bura! Adamlarını öld... Buna hərəkət idi, bax elədin. Ya, ona hərəkət idi elədin. O nə hərəkət idi? Bax, indi sənə görə adamlarını öldürəcəm. Bax, gördün, bax, indi sənə görə adamları öldürəcəm. Öldürdüm. Pso. Burada da xiyar qalmışdı bir dənə. Gözlə, bunu da öldürüm. Bax, sənə görə oldu hamısı. Alarm qaldırdın. Getdik. Burada loot var idi ardası. Lootu götürməyə gəlmişəm. Pso, girdi içəri. Aha, qəşək, qaranlıq, heç nə görmürəm. Bu nədir? Aha, bunda məndən var idi, məndə var idi, onsuz da bu. Loot var, loot var. Var başqa loot artıran. Aha, loot dərinliklərdədir. Loot. Getdik, başqa loot. Kağız. Ölülər kitabı götürdüm. Kitaba qaytarmalıyam qoca kişini, hə. Qoca kişini kitaba qaytar... Kitabı qoca kişiyə qaytarmalıyam. Vso, buranı tamamladım. Getdik qoca kişinin yanına. Getdik. Həvəslə getdik özdə. Kimdir orada ağlayan?
Kimdi orada yerlənən? Neysə, axotum yoxdur sən axtarmaq orada. Bura gəlmişkən, dayan düymələ... Ay, screenshot nədir çəkirəm? 50 dənə screenshot çəkdim. Diyan. Sən diyan. İndi bax, diyan. Kişi buradadır. Getdik bura. Gedək kişiyə qaytaraq kitabını, arvadınla görüşsün, nə tər zəng eləyəcək bilmirəm arvadını o bir dünyaya, amma kitab əsas odur ki, kitab ona imkan verir. Getsin arvadınla görüşsün, zəhləşsin, bəlkə bizə də oradan nəsə düşdü də, yəni sehirli nəsə. Kim bilir? Getdik. Açıl, səbrim yoxdur da bay. Hə, haradadır bu qaşqaldaq qoca? Gəl. Qızı heç inanmır de, biz o kitabı tapıb gətirəcəyik. Həyatımızı təhlükə atacaq, amma atdıq gəldik. Gə görüm. Haradadır o kişi? Davay. Salam mələk. A, kişi ölüb. O dağılır. Atan tərk elədi bizi. Onu yaxşı həyata qutardı. O çox zəyv idi sən gələnə qədər gözləmək üçün. Nə? Onun bədəni ardadır, şey deyil. Nə? Başa düşmədim, söhbət nədir? Deyir ki, o kişi səni gözləyənə qədər gözləmək üçün çox zəyv idi, kişi öldü. Oğlan da deyir ki, yox da, gec deyil. Nə üçün gec deyil, başa düşmədim. Atı çağır, otur görüm. Kişi deyir, kiçik bir məbəddə nəsə eləyir. Heyvan septim. Heyvan sevər septim deyəsiniz. İndi biri çıxıb deyəcək, dil çaşar düzünü deyəcək. Ay, kişi ölüb. Ha, indi mən dirildəcəm bunu. Qoca kişi, sən kitabın, qoy səni arvadının tərəfinə aparsın kitab. İndi mən bilmədim, mən gecikdim, yoxsa belə dolmalı idi. Ola bilər ki, gecikdim. Soruşun görün, vezmədik? Yox, təbii ki. Nə araq, buradakı bütün questləri bitirmiş idi, onu da belə başa düşürüm. Burada 5 gün deyirik. Aha. Bu maraqlı bir şey deyir, amma 5 gün deyir. Mən səviyyəmi qaldırmalıyam bundan ötürü. Bilsiniz nə eləmək olar? Əlavə bir dənə save file açıb sırf bu missiyaları keçmək olar. Sonra da bir növ imtina eləmək. Aya. Aya ilə görüş. Vso, elə bir dənə odur. Getdi Aya ilə görüşməyə. Burada nəyimizsə var, bizim yox. Aya hardadır? Diyan. Mən bu gəmini qoyub gedərəm heç. Siz nə zann etmişdiniz, türklər demiş. Gözlüyü nə? Diyan o. Gedim o bir dənə gəmidən qısasımı alım. Ondan sonra başqa şəhərə köçərəm. Bu da ölür, görən. Ölmüsən sən, ölmək istəmirsən yoxsa? Ha, bu heç nə vermir bunu öldürmək, heyf. Hə, xalq düşməyən elan eləyəcəklər, camatın malqarasını, qoyunları, keçilərini öldürürəm. Düş gəmiyə mindik. Otur. Getdik. Mən burası bilmirəm, mən niyə bombalar istifadə edə bilmirəm, bax. Mən bombalar əslində istifadə eləməliyəm. Ha, getdik. Getdik. Adadır qırmızı, həbtana. O bizi bir dəfən öldürüb, o gəmi. Ona görə mən qısas almaq istəyirəm, oradakı kapitanı öldürmək istəyirəm.
Ya bu gəmi idi, ya da hansısa o başdakı gəmi. Neyse, gəmilərdən biridir kısaca. Görüm Senu nə deyir bizə. Gəl bura görüm Senu. 3 dənə pişik var orada. Ya nəsə varlıq. Hansı ki bizə lazım olan materialdan birini verəcək. Qabaqda da sual işarəsi və çoxlu krokodillər. Aha, 7, 6, 7, 6. Getdik. Getdik, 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 getdik. Heç stealth smells zat heç nə lazım deyil burada. Prosta girirsən, anasını ağladırsan kapitanın. Neçə nəfərdilər ya? 6-cə nəfərdə. Nə var ki burada? 5 nəfər yoxsa? 5-cə nəfər. Lap 6 olsun. Aha, indi burada nətər hücum edeyim mən? Mələ maraqlıdır, görüm nə eləmək olar. Yəni, Hippopotamus Slayer deyir. Hippopotamus Slayer o deməkdir ki, buralarda nəsə quest var, heyvan öldürə bilərəm. Aha, burada sual işarəsi. Burada sual işarəsi. Əslində, mən şəhərə buradan kəsə də düşə bilərəm. Ay, yandım hə. Yanma, xahiş eləm, eləmə. Eləmə, eləmə. Kapitanınız belə getdi. Balta, balta nədir sən canı? Mən ölüm, balta hardan çıxdı? Sekiradır, balta adı, nə zibildi. Salam, mələk. Əmin, sən məndən dalaşmaq istəyirsən. Getdi. Buş. Hala, hala. Di get. Di get. Lazım mıydı sənə qışda marojuna? Tak, indi nə qarmaq lazımdır? İndi burada loot var. Bunu götürmək lazımdır. Güllə deyir, doludur. Aha. Şir pələng. Buş. Xiyara bax. Xiyar sənə sən. Pişik bülə. Qəşək. Buna bax. Mən gəlirəm bunu xilas eləməyə. Bu şeydəki həyatdan. Sən deyib, şkafdakı həyatdan. Kletkadakı. Qəfəs. Kletka qəfəsdir. Hə, buradakı kimdir? Burada nəsə var idi, amma indi yoxdur. Hə, salam aleyküm. Xiyar. Mən də ağıllanmadım da 3 dəfə eyni səhv elədim. Belə. Vso, başqa mənə nə verir bura? Heç nə. Mənim qayğım anı. Də, mən bitirdim buranı. Hə, bitirdim. Bitirdim. Ver də bunu mənə. Qırıl özüm burdan. Ay, sağ ol. Doğru seçim, düzgün seçim. Yaxşı elədin. Gözdə indi belə bu tərəfdə var, bu tərəfdə var. Bu tərəfdə var. Bu da hipopotam şeydi də, yəni. Bu tərəfdə sual işarəsi. Bu tərəf isə başqa zonada. Hə, bu başqa zonadır. Gəl belə eləyək. Bura gedək. Dümdüz buralar araşdıra. Davay, xotta. Xotta, xotta. Orada bir dənə də gəmi var. Şeytan deyir, get o gəmidə də anasını ağlat. Gözü görüm, orada da bir dənə yekə gəmi var. Qoy bir dənə senin ora göndərim. Əyləncəli oldu, nəsə gəmi dağıtmaq. Ən əsas da üstündə material olur çox vaxtı. Qoyum, quş nə deyir bizə? Yoxsa bu normal tacir şeydir. Ha, bu adi adamlardır. Bunu deyməsəm də olar. Oo, ta görürsünüz orada hərbi gəmilər var. Getdi ora. Aha, yox gözdə 200 metr burada var. Aha, orada da hərbi gəmi var.
Biz dağıtdığımız gəmi ama nəsə xəritədə görünmür ha. Ya o da bizim dağıtdığımız elə. Aha, burada batmış gəmi var. Burada batmış gəmi var. Tullan görüm. Nə? Qayğara yox oldu. Shit. Qayıq yox oldu. Burası götürdü, yox oldu. O nə tər olur bilmirəm. Aha. Neysə loot. İki dənə şey götürməliyik buradan. Aha, ikincisi də burada. Aha, karbon kristalları. Vso, qalx. Başka iş ne yoktu? Yok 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 el eləmə. Su nəfis bulanıq deyə heç nə görünmür. Aha, mənim qayğım yox oldu. Salam brat, öpürəm, öpürəm. Çox sağ ol. Sənin bu yaxşılığına pisliklə cavab verəcəm. Getdik. Deyir, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq hər kişinin işidir. Bir də yaxşılığa yamanlıq var, o da septemin işidir. Deməli, deyən, o tərəfdəki gəmi bilmirəm. Bizim təmizlədiyimiz gəmidir mi, yoxsa deyən, quş geçsin. Taxta görürəm orada. Taxta görürəm. Taxta görürəmsə, taxtaya gedirəm. Oğlan, bizi xilas edən oğlan əlatsızlıqdan prosto oturub görürsünüz, orada nəsə itilir öz üçün. Bu heyf gəmini yandırmaq olmur. Hey, gəmini oda tutardım. Saxla, saxla. Ay sağ ol. Ha, 1 oğraş, 2 oğraş, 3 oğraş, 4 oğraş. Kapitan hanı be, yaxşı. Kapitan görmürəm mələk. Kim gördü mənim, mənə maraqlıdır. Oğraş. Gözlə. Bir gedin. Lazım idi sizdə. Bu nədir? Torakon. Gördünüz, yandı gəmi. Aha, nə pis oldu. Nə pis oldu, gəmi battı. Ay, sən də düşmənsən. Gözlə bir dənə, gözlə bir dənə, elə dur. O meydan apar da, oy. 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 Bağışla brat. Üzürü say. Əslində öz gəmimi də yandırdım. Ya, mənə kim baxır belə tərs-tərs? Kim? Hardan? Mən bura gəl taxta üçün gəlmişdim, hələ ki taxta tapanmamışam. Buyur, gördüm, hə? Bo, əsiz oradasız? Yandırdım qayıqlarını, ona bax, breakdans oynayırlar. Yelkənə görən açsam nə olur? Yelkən yanır, yanmır, yox. Mənə maraqlı daxırın olacaq onun. Hahahaha.
Neyse bunlar deyir, seno deyir, bura, seno olmaz işləmir. Yəni hardadır taxta? Ya mənə taxta vəd edilmişdi burada, yoxdur taxta. Yoxdur taxta. Oradakılar da breakdance oynayır. Diyan, onda Senu məni loxladı. Senu yanı not available. Başa işmədim. Senu məni loxladı, özü qaçdı. Daha doğrusu ustu. Ax, yarar arxamca gəlir. Lazım mıydı sizə? Cırıq cırıq olub gəmi. Dig edin. Dig edin. Dig et. Ala. Hə, nə arasın indi? Hə. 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 Hə, sən nə arasın? Hə. Nə oldu? Nə oldu? Bomba oğlanı idiniz də indi göy siz ikiniz. Neyse, bilmirəm niyə gəldim bura, prosto mırta. Gəlin birinci bura. Bu balaca gəmi. Aa, gəmidir də o. Vso, gedirik növbəti gəmiyə. Quş bizi loxladı əslində. Getdik. Quş bizi çox pis loxladı yəni. Dedi ki, o tərəfdə nəsə maraqlı var, amma əslində olan heçsin yoxdur orada. O yansın orada. Ay sağ ol. Krokodil zat yoxdur yaxında. Yisin onu. Yox yox imiş. Neyse elə belə yandırdım onu. Gördüm qırmızıdır. Qırmızı nə varsa hər şeyi məhv eləyirəm. Seno kömək elə görüm nə var orada. De görüm burada maraqlı nə var ki belə sual altında gəmi. Aha çox saylı uğraşlar görürəm gəmidə. Getdik, getdik. Kapitanı aradan qaldırırıq, sonra da komandanı qaldırırıq aradan. Komandanı qaldırmaq asandı. Əslində kapitan da çox fərqi yoxdur komandadan. Ay, yox! Xiyar bayıq, xiyar, konkret xiyar. Lan nə qayrı ala? Deyəsən bunları belə də öldürə bilirəm. Suya salmaqla. Bax belə. Gel bura görüm. Gel görüm bura. Buy sen uğraş. Vso, mən düşdüm, mən yoxam. Qoy elə bilsinlər suya düşmüşəm. Ha ha ha. Daha bütün komandanı məhv elədim ki mən. Bu da belə getdi. Böyrəyindən tutursan. Bax, niyə belə eləyirsən bax. Niyə mənə əziyyətə salırsan bax. Aha, burada ağac var. Burada konkret ağac var. Burada əminəm 100%. Çünki ağac daşıyırlar bunlar.
Ha bir de heyvan var. Ortalıkta diğer əsəbi heyvan var. Ha nə verir mənə? Heç nə? Ciddi sən? Begemot bled. Az çavalada yerdə. Begemot gözlə, begemotu öldürmək lazımdır. Qəşək. Gözlə. Qəşək. Amma niyə bir dənə verdi dəri? Başa düşürəm siz ər arvad falan sizə. Ox, nə baba. Nə baba tutdu peysərindən. Getdik. Bunu bura qoyuruq. Nöqtəni yarı yolda. Gedirik sahilə tərəf. Bunun arvadını bastım, tulladım gəmidən. Bu da vecinə deyil. Bu denən ürəyindəndir səndə də. Mən yönə sakit otur, vecinə deyil. Gözlə, girdik. Kim, nə? Konkret elə səs çıxdı, elə bil kraken gəlir. Digit. Ya lazım mıydı sənə? Güllə qutardı. Öldü? Yox, ara ölür. Yenmədi. Sür getdik. Bu oyunda ən lazımlı şeylərdən biridir də, yəni şey, ox. Orada bir dənə də yeki gəmi var bax bu. Gedə bəlkə ona. Amma yolumuzun üstüdür də belə baxanda. Bəs yaxşı bu yandakı nədir? Bax bu. O da bu tərəfdə, o da o birisi gəmidə. Sür gərək. Sür, maraqlı gəldi. Deyəsən Assassin's Creed Valhalla-ya çətəkə qayıtmalı olacam bir müddət, yəni bir müddət sonra, çünki belə baxıram, orada da gəmi söhbətləri falan var. Ən maraqlı gəmi söhbətləri Black Flag-dədir mən bildiyim qədər. Orada konkret korsansan da, yəni. Burada amma elə belə bonus kimi. Aha, uğraşları görürəm. Çoxlu uğraş görürəm özdə. Öz hamısı da 9-cu səviyyə. Gözdə görmə. Getdi biri. Hə. Hə, tapın görüm oradayam. Yerdə hər şey nefti. Hə, gəl bura görüm. Oy, bu gördülər ha, gördülər. Uhu, uhu, gördülər. Uhu. Bu da belə getdi. Loxlar. Dəm. Ay, sağ ol, öpürəm. Mənə ox lazımdır. Vurun da bir dənə. Vurun oxla. Səşdəmədi ox söhbəti.
Öl. Al. Bunun getdi böyrəkləri. Bunun həyatı. Dən loot yoxdur. Oxlardan başqa loot yoxdur. Aa, əsas bu deyilə. Get. Qəşək. Lootladım. Vəsio, buranı da təmizlədim. Gəl görüm bura. Neyse, bu xiyarı suya salamayacağım, ben böyle başa düştüm. Oh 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 oh. Oh oh, elə eləmək olmaz, elə eləmək olmaz. Buna bak, qalxanına pox sənin. Buna bak, saldı mən küncə. Di get. Yanıram, yox yox ölmə. Öpürəm, sən ki ölmədin, öpürəm səni. Bundan ötə gəlmişdim bura, aha, pisə, bir dənə ondan ötə. Bax, burada da var idi, bax, mən orada nə qaçırdım bilmirəm. Yol üstü. Mən bunları niyə belə dibinə qədər edirəm bütün bu missiyalar üçün ki, bilirəm ki, bura qayıtmayacağım, bura nah qayıdam sonra. Ona görə buradaykən hamısını həll edirəm. Buradakı qayıq yerində. Ha, sən sağsan hələ. Getdik. Buna da deyəsən özünə ləzzət eləyir. Arvadını atdın dənizə. Beyni sakitləşdi yəqin ki. Hələ sağ olsun gözləyir məni burada. Demək, burada bir dənə batmış gəmi var. Gedək onun da lootlarını götürək. Aha, hardadır bulutlar deyən. Bu bir. Gözdə görüm. İki. Nəsə vacib bir şey götürdüm. Aha, o tərəfdə. Gözdə görüm bura. Sürətlənmək olmur, ha? Yaxşı. Bu. Aha, tapdım lootu. Bu bir. İkincisi de var buralarda. Abta yolda. Bu da iki. Belə deyim, məndəki silahlardan daha güclüdür. O məndəki əfsanəvi silahdır deyə tapdığımız o yeni silahları satıb əfsanəvini gücləndirəcəm. Ən yaxşı variant odur. An o xiyar. Gözdə görüm, gözdə görüm, gözdə görüm. Sən idin ə? Bağışla mən deyir. Şikayətdənmə amıx orada. Hələ sağ bıraxmışam sənə, şükür elə. Nəysə, bura qaydacaq, hələ qaydacaq. Getdi, Aleksandriyaya getmək vaxtıdır məncə. Artıq süjet xəttini də çox belə dartmayım da. Yəni, süjet xəttini istəyir hamı. Yəqin ki. Hələ ki bilmirəm. Oyun haqqında feedback'ı yəqin ki sonra alacağım, yəni 3-4 bölüm sonra, çünki oyun maraqlıdır, gündə bəlkə 2 saat, 3 saat oynayıram, yəni günə 1-2 bölüm falan oynayıram. Ona görə də kommunikasiyamız biraz gecikir. Mən bu dəqiqə sizin fikirlərinizi ala bilmirəm, amma birinci bölümdən bilirəm ki, bəyənmişsiniz, əyləncəli gəlib sizə, ona görə də davam edirik. Əslində sizə xoş gəlsə də gəlməsə də mən davam edəcəm, sadəcə o kanala yükləyib yükləməməyim sizdən asıldı. Yüklənib yükləməməyib. Gedək görək burada missiyalar var.
Şum Aleksandriya'da geldi. Salam. Medjay, tanrılar sağ olsun. Sənin kimiləri deyir neçə aydır görmürəm. Nədir problemin balaca ana? Mənim oğlum Tefibio. Başı xarab uşağın həmişə qaçır. Fəlsəfəçi kimi düşünmək istəyir. Nəsə deyir, hansısa bir mağaraya getdi sahilin yanında. İndi qayıtmalıydı. Sözümüz anotki tapmalıyıq. Gedək tapaq. 20-ci səviyyə istəyir. Mən onu cəmi, brat. 20-ci səviyyə nədir? Mən indi gedəcəm. Öldürəcəklər orada. Ah, səviyyə... Oh, gör nə qədər şeyin səviyyəsini qaldıra biləm. Bu nə verir? 67-dən 74-də qaldırır. Bu mənə amma oxların sayını artırır. Mənə bu lazımdır. Oxlar indi 18 oldu, zor. Bu nədir? Çanta. Bu lazımdır. Mənə taxta lazımdır. Taxta tapılmır konkret. Gedim əsas missiyanı eləyim, sonra o yan missiyaya keçim də. Yəni konkret səviyyəm çatmır. 20-ci səviyyə mən 13-əm hələ ki. Gedək görək. Aha, yeni sahə tapıldı. Yaxşı, qalq görüm o sahəyə. Deyən, sən kimsən? Aha. Bu! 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 Qoyma yaşayaq da, öldür. Köpək oğlu köpü. Köpək uşaq, ay bu nə də? Gözləmirdim belə bir şey. Çox pis şəkildə bizi mələtdilər, yəni sözün əsl mənasını buna mələtmək deyirlər. Ona görə gedim o mələdən adamı öldürüm bir res, acığımı çıxım ondan. Çünki o konkret nə idisə, udar vururam, çəkilir yəni. Ya orada taktika ilə döyüşmək lazımdır konkret. Səviyyəsi də 8-dir, deyən belə. Digət. Gözdə, gözdə. Bu xiyar idi mən öldürən. Bir dənə bu xiyar var. Burada bir dənə bu xiyar var. Belə divar boyu xiyarlar düzüblər də. Burası xiyar əkiblər divar boyu. Hə, bəs edir. Hey, someone there? Gəl, gəl bura. Gəl bura, konfet verəcəm sənə. Gəl bura. Gəl, gəl, gəl yaxın dur. Ay bilə. Gəl bura damıq. Hə. Hə, hə, gəl. Oyda ona bax biz deyə. Ayda o çox yaxın gəlir. Gəl bura. Gəl bura. Oyda bu nə bizdir? Bu nə bizdir?
Loh, elə bildi buradayım. Neyse, onu arxaya, axıra saxlayarıq, problem deyil. Onu axıra saxlayarıq. Tut öldür də, tut öldür də. Lazımdır sənə durum mal kimizinə baxmaq. Ona bax, xiyara bax. Loh. Durub məni axtarır orada burada. Düş görüm bura. Düşdü amıq. Düş. Nə deyir? Deyir burada heç nə baş vermir. Hə. Gəl bura görüm. Yox, mən o xiyarı öldürəcəm. O xeyri yoxdur. Qısas alacağım ondan. Demişdim öldürəcəm. Demişdim ya yox. Demişdim. Deyən orada loot var idi. Heç onları götürmədim. Götür loot da görüm. Qəşək. Şu buranı da kəşf elədik, təmizlədik. Biz ara gedirdik bab. Şey, biz bayaq arda öldük. Bu jöbürdakılar başka dildi danışır. Atepetepetepetetel. O loot idi. Loot değil de ot idi. Şu, bunlar başka dildi danışır. Bunlar Misirliler kimi maraqlı danışmırlar. Öbürsü kobut danışırlar. Hələ ki söhüş eşitmirəm bunların dilinden. Hop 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 hop. Ne qəşəkdə buralar. Çox gözəldir şəhər. Bəy, o dövr üçün çox müasir. Ha, dedim nə cəb can getmədi. Təbii ki. Təbii ki can gedəcək orada. Aha, qabaqda bir dənə də missiya var. Serapis. The snake will get his answer. Buralarda nəsə var tapmalı olduğum. Uyda, burada nə qədər kağız var ha? Kağız tapmalıyam. No, amma nə bax da gör nə qədər kağız var burada. Bu nə də? İkinci mərtəbə çıx görüm. Bu yəqin birinci mərtəbədə olmayacaqdı. Təbii ki, ikidə olacaq. Elə deyil. Aha, çoxlu xırt-xırt eləyir. Nəyə baxır bu? Nəsə dalaşırlar orada kitab üstündə. Kaş belə kitab üstündə dalaşalar həmişə. Yoxsa baxırsan adam adamı bıçaqladı siqaret üstündə. Aha, bu nədir? Hə, bunu tapdım, düz tapdım. Sap meh nomun ortasında gizli bir kanyon var Antilla'nın yanında. Ağacın altındayam, hansı ki özünü, özünü unikal hiss eləyir, amma... Çünki qabağında ağac daş var, hansı ki o bir ağacların qarşısını kəsir. Ha. Deyən bizim arvadanı. Bu nədir? Arvad, hardasan? Serapis. Hə, indi. Aya hardadır? Aa, Serapis. Serapis. Tragik komik pastoral epik dastan yazmışam onun ətrafında. Hə, nə tər yola verdik. Sən bayeksən, hə? Aya səni görmək istəyir. O şeydir, yaxşıdır. Tələs, arxamca. Təhlükəsiz yerdədir, deyir. Sən kimsən? O, qıllı belinə bax bunun. Who are you?
Sən kimsən deyir? Hə. Homerin əsərlərində maraqlısan elə. Mən Aya'nın qohumuyam, Fanos. Ah, Fanos. Şad oldum şəxsi tanış olmağa. Deyirəm Aya nə baş verib? Niyə gizlənib? Genadiyov onun öz adamlarını onun axtarışına yollayıb. Ev və ev gəzirdilər hamısı. Hə, harda da arvadım deyir. Deyir, çox güclü dostum var Apollodos. O kömək eləyib ona. Aha. Nə baş verdi? De görüm, sən mənə cavab vermədin. Siyasi bir zirzibildir də, sayı izah eləyəcək axırda. Oy, bağışla. Ona bax, Fanos oradadır. Fikirləşir ki, o şairdir. Aha, deyir, buraya qədər gedə bilirəm. Aya'nın gizlin yeri buralara yaxındır. Bura, bu monument tərəfdən tapılır. Aha, bunun o tərəfinə girməliyəm. Ay, sal, deyir, biraz inancın olsun. Ha, sıçrayışı deyir. Ay, sağ ol. Ümid sıçrayışı deyir, biraz ümidin olsun. Uy da, əməli baş şəhərin altında mağaralar qalıb ki. Lampalar zordur bu arada. Marketdə var belə 2-3 manata balacaları. Deşik-deşikdir, içinə şey qoyursan, şam qoyursan. Olur, cool. Aya'nın notları. Fanos düz deyir, mən Apollodorusla görüşməliydim. Onun dediyinə görə, Aktyon bu işdə var, bu barmağı. Mən onun evinə getməliyəm. Maska onlardan biridir. Onun qanı kremu üçün. Mən indi gizlənməliyəm. Apollodorus kömək eləyəcək. Kömək eləyə bilər. O denə mənə giriş əl verdi. Nəsə belə bir şey dedi. Hoppa. Bu da bunun arvadı. Darıxım işdəm səndən ötürü. Kratosun səsindən. Aylar birdən, bir-birimizdən ayrı. Qoy bu dəfə kimiz olaq. Kemun uşağının adını çəkirdi. Deyir, sox çivədə, qoy kimiz olaq. Cani, məhəbbətə bax. Xəbərlərim var. Ay, deyir, ədalət tərəfindən yaralanmışsan. Medunamın əlindən bunu almış, ha? Mən nifrət edirəm belə şeylərdiyimizə, məcbur olduğumuza görə, amma şadam belə elədiyinə görə. Əslində mən kayf tutdum bunun adam öldürməkdən, Medunamını öldürməkdən. O, ay, yüzüm qırxır. Başqa şey fikirləşdim. Sən toxunuşlarını mən ötürü darıxmışdım. Sənə toxunmaqdan ötürü darıxmışdım. Bəsdin də, bunu mən tərcümə eləyim indi. Mən də öldürmüşdüm. Aktyon. Mən onu axtardım və maskanı tapdım onun evində, otağında. O qaydanda məcbur elədim onu geyinsin. Sonra da bu bıçağı onun gözünə soxdum. Aya. Amma vecimə deyildi. Başqa maskalı biri məni evimə qədər tapdı. O biraz daha çətin idi. Bir dənəsi qalıb. Ondan sonra bitəcək. Ayıbdır. Olmaz belə şey eləmək. Ya da ki, onları özünüz bilərsiniz. Aha, getdilər, əynini geyindilər sırası. Bax, aktyondan götürdüm bunu. Apollodorus deyir ki, bu papirus kansildən gəlib. Aha, uyda, ona bax. Saqqalımız qırxıldı. Nə oxşuruq, ala, nə çirkin olduq. Aha, Kleopatra söhbət getdi arada. Kleopatra deməli deyir ki, xəyanətdə ittiham olunur. İndi geri qayıtmağa çalışırız taxtına. O mənə güvənir. O mənə bunu verdi, onun boğazını üzməyə. Ooo, gizlin silah. Bu qədim silahdır. Herkseks. Nə?
Herkes adlı tiranı öldürdü. Öldürməyə kömək eləmişdi bu. Aha. Oha. Zor da. I will go to the palace and discover who uses the seal of the snake. And I will use this. Hadi, deyir, gedəcəm mən şeyə, nədir zibilin adı? Saraya və sarayda kim ilan peçatını istifadə edirsə, onu tapacam. Sadəcə olaraq bir dən gözləyin, hədəf. Aa, bax fikir verin, bunların ikisini öldürüb. Qadın, arvad. Bir dənə bu qalıb, ilan. Bir dənə bunu öldürsək, so, missiyamız qutarır. Aha, Genadios deyir küçələr gəzdiyi müddətcə mən çölə çıxa bilmərəm, çünki öldürmək istəyir. Bunu, qadını. Başqa nə var burada? Bu nədir deyir? Nə, nə nədir? Hara getdi arvad? Əbdə buradadır. Mənim qəlbim ağrıyacaq səni görənə qədər, mənimki də. Yəni darıxacam deyir səndən ötürü, qısacam. Nəhayət, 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 nəhayət. Bu üzə gəldi bizə. Gizlin şey bıçaq, bunu qaldıraq səviyyəsini. Və dəhşə çox resurs tələb eləyir qaldırmaq üçün. Fikir verin, 21 dənə tunus tələb eləyir. Zaten bir dənə səviyyəsini qaldırdım. Buna dəyməyəcəm hələ ki, mənə bu lazımdır, bir də bu. Bu. Mənə çox ox lazımdır, çoxlu ox. Düzdür, 2 dənə yayım var, 2 dənə yay hərəsində 18-36 dənə oxum var, amma yenə də azdır, çox lazımdır, çox. Başa düşürsünüz, ox heç vaxt az olmur. Çıx çölə. Nəysə, gedirik ilanı axtarmağa, o ilan gədəni. Gedək görək haradadır o ilan gədir deyən, amma ondan əvvəl, əsas quest, ilanın sonu, 12-ci səviyyə, Genadios. Genadiosu öldür. Birinci Genadiosu öldürək də bizim arvadımızı öldürmək istəyirdi, gözdə. Aha, Genadios hər yeri elan edib ki, qatil adam var, onu tapmalıyam. Bu kimdir? Alexandrians. Panos. Panos bayaqçı yerdə deyil. Bayek. Ya, mənə dəyər verən nəhayət bir adam. Mənim işimi konfiskasiya elədilər, uğradılar, götürdülər. Aha, bütün şeyləri, oyunçuları həbs atdılar. Yirminci səviyyə deyir, ha? Yox, Murat, 20-ci səviyyə çoxdur, mən 13-əm hələ. Genadiosun tapışırıq ondan ibarətdir ki, əsər yazmışdı, əsərini uğrayıblar, uğramayıblar, konfiskasiya ediblər, əlindən alıblar. Bütün oyunçuları həmən əsərdə oynayacaq, belə bir növ dram teatrı kimi şey. Bütün teatrdakı oyunçuları aparıb basıblar içəri. Ona görə də deyir kömək elə də mənə, mən də dedim, mən yaxşı kömək eləyərəm. Məcbur. Bu deyir ki, Aleksandrın şeyidir. Qəbiridir, nədir, belə bir şey deyir. Məqbərəsi. O Aleksandr, Makedoniyalı İskəndər var ya, bax o. Genadiosu öldürək. Gedək görək Genadios kimdir. Ya Genadios şəhərin deyəsən başçısıdır. Hansı ki bizim arvadı öldürməyə çalışırdı. Aha, tapdım. Uy, daha nə qədər adam var burada. Qobdan biraz qabağa çıx. Bu nədir ala? Qarışqa yuvasıdır, şəhər deyil. Deməli, çoxlu resurs.
Çoxlu resurs. Bu nədir? Adamlardır bunlar. Adamlar. Niyə tutublar bunları? Oo, buna bak, bu bir şey. Buna bak, kırmızıdır papaq. Genadios. Oo, dəhşət çətin olacaq bu missiya. Dəhşət. Bir dənə buna baxın, Genadios'un arxasınca bir var yox adam gedir. Hələ buna bax, qırmızılara bax. Uyda, bu nə də? Konkret problemdir, amma çox maraqlı problemdir. Yəni, məncə bir şey eləyə bilərik burada. Gidək bir dənə. Gidə bir şey fikirləşərik də yəni. Ay, elə bildim suya düşəcək. Genadios ayan axtarır deyir. Şərqdə. Gidə Genadios'u öldürək. Yeni sahə tapıldı. Akra garnizonu qadağan olmuş yerdir. Tapsalar, peçimi odun qoyacaqlar. Yaxşı, gözdə görmə. Bunlar nə qədəmdirlər, hə? Bunlar nə bərəkətli şeydir. Bu nədir, palçıqdır, nədir? Aha, bu indi konkret ağırdır bunlarla dalaşmaq, çünki... Aha, o tərəfdədirlər, məni görmürlər hələ ki. Uf, gizdin silahla öldürürük day. Bu da getdi. Bu da getdi. Bizim bu gizdin silahının əslində hamısını öldürə bilərik. Bax, fikir verin, orada ox atanlar var. Konkret poxa düşsə missiyamız, yəni pox olsa. Bu da belə. Nəsə, öldürə gedirik. Aşağıdadılar hələ ki. Risk eləməyə çalışmıram. Bağışda, brad. Bunun bədənini nətər atın burdan. Nəsə, bu da gedər. Burada bir dənə. Orada. Bunun ikinci səviyyə. Uy bilə. Buna bax! Buna bax! Ayda, nə mənası ölümü də?
Necə boğazım ağrıyır, gülənmirəm. Ay da, nə mənasız ölüm idi. Ya bu boyda əziyyət çəkdim. Prosto getdi də mənasız yerə, hə? Qısaca burdan nə öyrəndik? Nə öyrəndik? Qırmızıları öldürmək olmaz. Qırmızılar getmir, yəni ölmür heç cür. Bir də bunları təzdən tutmalıyam, ey şeyləri. Haqqı hesabını bunların. Kim hardadır deyə. Olmaz da bel eləmək. Come on then. Show yourself. Şa bunlar belə. Konkret ağılla oynamaq lazımdır. Burada belə şüvən salmağın mənası yoxdur burada. Da bir dənəsi burada. Orada heç kim yoxdur. 9-cu səviyyə, onu ha. 11-ci səviyyələr. Bizə bu riski çönməsən bu tərəfə. Yəni çönsə konkret fiyaskodur. Deməli bağırdan tullanmaq olmaz. Bağırdan tullanmaq ölümdür. Bu nədir belə? Belə hər dəfə gəlif yerləşdirirəm. Aha, bu biri burada. Genadios oradadır. Genadiosu deyəsən tərk elədi o kəllələr. Ya da ki azından məni öldürdülər deyə çıxdılar, getdilər. Aha, güllə doludur. Bu da belə getdi. Kapitanlar öldü. Çıxaq yuxarı yenidən. J ciddi oyuna keçmişəm də yəqin fikir verdi. J eləmək zat yadımdan çıxdı. Həqiqətən çünki maraqlı gəldi yəni. Oyun belə başa düşürəm ki gördü o kəllələr mənim üçün çox güclüdür. Ona görə də onları yığışdırdı. Dedi ki ev yox. Bu dəfə onları yığışdıram səbdim. Gələn dəfə sən peçin odun qoyacaqlar amma hazır ol. Aha. Mənə həm sərf edir, həm yox. Alarm eləməyə nə eləyəcəklər? No, kimi eləyəcəklər yəni?
Bir tane bu görmüştüm hani. Onu gördü, bundan da kurtardı. Yavaş yavaş gedirəm, istəmirəm belə sırazı gedim Genadiosu öldürüm, qoy ətrafdakıları hamısını öldürüm sonra. Deməli buralarda kimlər var? Ha belə baxanda bir eskruq vurmuşam yani. Bir dənə o başdakı qaldı. Gedim oradakı adamı xilas eləyim. Maraqlı olsun deyə adamları. Yox. Ha bu gördü bizi. Gəl görüm. Gəl gəl. Dişləməyəcəm qorxma gəl. Orada bize mazgileyecek. Ya çön ya da çıx gəl. Kişiliğin olsun. Kapını açdıq. Dava getdiz. Getdiz. Bu da belə getdi. Diyan, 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 mənə yerdə oynamaq sərf eləmir. Bunlar yan yana da ikisi. Yan yana olmasaydı ikisini de öldürerdim ayrı ayrı. Kimdə orada məni görür? Ümumiyyətlə mən görmürəm məni hardan görürlər. Komandiri öldürmək. Belə. Buradakı gədə qaldı. Buradakı gədəni də öldürək. Sonra oradakı adamları bıraxaq. Nə olub ha kişi, həyəcanlanma, nə olub ha? Di get. Loot var idi, loota görə gəldim. Getdik. Ha burada yenə loot var. Və taxta lazımdır, taxta. Aha bu şeylərdi. Sən de bu həmin aktyorlar. Nə oldu ya, o niyə qaçır? Oh.
Ayda aparırlar ya onu. Aparmayın da öldürüm o xiyarı. Şoba belə. Kapitan da getdi. Kim qaldı ki? Yaxın idi, çox yaxın. Ooo, problemi yerdeyim. Möhtəşəm, möhtəşəm, möhtəşəm. Tez çıxdamıq. Vəsio, bu da belə. Genadios'un öz adamları qalıb, bir de özü. Genadios'un öz adamları da rahat söhbətləsindir, böyle baxanda. Bu da biri getdi. Vəsio, bu da Genadios getdi. Oha, oha. Genadios da getdi. Oh! Oh! Gel bura görmə. Rəqs elə görün biraz mənim üçün. Şu. Təsdiqlə ölümünü. Təsdiqlədim. Peçat qoydum. Septem tərəfindən öldürüldü. Ne mən ölülər dünyasına gətirmisən? Sən mən arvadımı öldürmək istirdin. Sən arvadın ondandır. Qatildir. Mən öz işimi görürdüm. Və ona görə hayatımı sən götürdün. Aha. Çox qəribə səhnədir. Deyirsən öz qısasın üçün mənim gördüyüm işi yarımçıq qoydun da mən qorumaydım, qorumalıydım. Sən məni öldürdüyün kimi səni tapıb öldürəcəklər. Filakes, Filakes sənin... Ah, sənin arxanca küblər onlar. Xeyr ola. Poxa düşdüm elə mən indi. Ayda, poxa düşdüm ki konkret.
Deyir, sənin arxanca indi kiralıq qatillər gəzəcək, deyir. Bu kişi onu dedi, deyir, sənin arxanca qatillər düşəcək. Ayda. İçinə bəhməz. Söz uşaqlar, onsuz da əyləncəli olan oyunumuz lap əyləncəli oldu. Arxamızda indi kiralıq qatillər gələcək. Nə var, çoxlu loot var. Ümumiyyətlə, buraları təmizləmək lazımdır, lootlamaq lazımdır. Oh, gözü burada qaldı loot. Qəpik, qəpik, qəpik. Deyir, dama dama göl olar. Ona görə hər qəpiyinə diqqətlə eləmək lazımdır, yanaşmaq lazımdır, axtarmaq lazımdır. Aha. Burada, burada da iki dənə. Başqa. Yuxarıda nəsə var? Çıx görüm yuxarıda var mı? Oxlar prost. Aha, o tərəfdə var. Uy, da nə qədər şey var yerdə, buna bax. Podvaldır, eləmi? Podvaldadır. Oha. Nə qədər şey var ha burada. Konkret babat loot yığdıq ha burada. Peşman deyiləm bu boyda vaxt ayırdığıma görə bura. Yəni konkret vaxt itkisi deyildi də yəni. Prosta 4 dənə burada şey yığmalıyıq. Xəzinə. Hələ heç birini yığmamışıq. Gör nə qədər böyük yerdirsə. Bu nədir? 122-ci report Filakat Kitayaya. Nəsə, nəsə əmrlərdir, nə iləsə bağlı. Plan adam ara, plan yerə getdi, nəm, nə, nəm, nə. Bizim öldürdüyümüz adama gələn məktublar idi, çatmalı olan məktublar. Şu, nə qaldı? Burada bu qaldı. Gözə, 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 bir dənə bu qaldı. Aha, davam eləyək. Aha, orada adamlar var, gözdə görüm. Qayda qalıya. Buralarda heç nə yoxdur. Orada bir dənə adam var, onu xilas eləməliyəm. Burada gedib burada nəsə tapmalıyam. Aha. Harda, harda, harda? Hə, burada. Nə qəşətə varlı yer. Oturmaq vaxtı deyil, çıx oradan. Aha, xəzinənin birini tapdıq. O, karbon kristal. Nəsə bahalı bir şeydir o, yəni premium resurs gedir və çox bahalıdır. Bax, buradan burada hər şeyi çıxartdıq. İndi aşağı mərtəbə. Hələ 3 sənə xəzinəni tapmalıyıq ki, bura tamamlansın. Nəsə var bu mərtəbədə? Bu mərtəbədə yoxdur, çöldə var. Hoppa, xəzinənin biri burada. Qaldı 2 dənə. Fırta fırt eləyir, hə, yuxarıda, yuxarı mərtəbə. Yuxarıya necə çıxaq? Bir dənə dəmirin üstünə çıxdı da, fikir verir. Aha, bura çərimə nətər keçimindir. Bax, buna bax. İçəridə nəsə var.
Aslında böyle baxanda təqribi yer də verir bir harada ola bilər xəzinə. Gəlin bir siz ne eləyək? Məni o mavi toçqalar çaşdırır oradakı. Gedək onları xilas eləyək o gədələri. Geçsinlər özləri üçün orada. Nağ ayrılar eləsinlər. Deyir, mən buradan bıraksan səni əbədiləşdirəcəm əsərlərin içində. Vso, digedin. Digedin. Çox böyük yerdi, çox qarışıq yerdi. İkisini tapmışam. Burada nədir? Oxlar, ancaq oxlar. Vso, xəzinənin biri burada. Hoppa. Dəri, kürkü, nə bilim, nədir o? Bir dənə də burada çıxdı. Aha, ikinci mərtəbə. Bir dənə şey qaldı. Bir dənə bir şey də tapsam çıxıb gedə bilərik buradan. Vso, tapdıq. Artıq loota ehtiyac yoxdur. Yəni artıq tamam baş yarar. Həm vaxt itiririk burada. 500 xalda buradan verdi mənə. Bu mərtəbədə nəsə varsa eşəliyi axtaracağam. Yoxdursa gedirəm dayı. Yoxdur, getdik. Bu tərəfdə aşağıda var. Görüm aşağıdan girmək olur. Oxlardır hamısı, oxlar. Vso, bildim, əla. Questlər nədir? Şeyin axırı, ilanın sonu. Sonra burada Taste of Hursting. Bu da çox fərqli bir questdir. Səviyyəm çatmır. Aya heç. Genadiyasından ilanı öldür. İlan budur, okey. Hadisələr. 5 gün qalıb. Nəysə, yəqin ki o hadisəni necəsə eləyib keçərik. Aha, indi biz hansı tərəfə getməliyik? Bu tərəfə. Getdik. Getdi ilanı öldürməyə. İlan adamın adıdır. Yəni ilan maskasında olan adam nəzərdə tuturuq. Gəl görüm at. Getdik. Apar bizi. Şey, nə də ilanı öldürməyə. Başa düşmədim, hə? Başa düşmədim, hə? Siz kimə sataşırsınız? Hani o birisi xiyar? Uğraşlara bax. Böyük sinagoga, uca sinagoga, nə bilim, geniş sinagoga. Ox, uşaq ayaqladım, nə pis oldu. Soruş gör, peşmanam. Düş görüm. Deməli, nəsə səs keçdirəm, adamlar çoxdur deyəsən orada. Yeni sahə kəşf olundu. Qala. Kral, yəni kralın qalası. Kralın yox da, yəni kral ailəsinin. Nə zor mənzərə var ya buradan. Gəmilər, dəniz. Aha, deyir Senunu çağır. Mən də hiss elədim ki, seni lazımdır bizə. Mən buradayım elə. Tak, adamlar qabaqda 2 nəfər. Hədəf tapıldı. Aşağıda 2 nəfər. Başqa 3 nəfər, 4 nəfər, 5 nəfər, 6 nəfər, 7 nəfər. Aha, tırıq qədər. Qısaca tırıq qədər, qeyri-müəyyən say. Bunları tək-tək öldürmək konkret əziyyət olacaq. Amma öldürəcəyim. Öldürəcəyəm. Buralarda hələ bu tərəf var gözdə. Uy da.
Konkret eğlence gözlüyor bizi burada. Buna bak, hele o tarafta adam. Bizi konkret eğlence gözlüyor burada. Sizden adamların sayınıza fikir verin prosta. 2 nəfər burada. Hələ neçə nəfər də saya bilmirik uzaqda deyə. Bunların hamısını öldürə də bilərəm, öldürməyə də bilərəm. Belə bir məqam var, yəni. Məcbur deyil bunların hamısını mələtmək. Uyda, bu nədir? Bu nədir? Sən öl elə bil qarışqa yuvasına düşmüşəm. Say say qutarmır. Oy bula, say say qutarmır. Bunları mən burada neçə saat döşəyəcəm ha? Mən burada bunları neçə saat qıracam ha? Əslində dediyim kimi, yəni məcbur deyil hamını qıram. Prost istəyirəm. Niyə yalan deyim? İstəyirəm prost. Onu gördük qıracam. Hələ burada bəzilərini işarə eləməmişəm də. Nəzərə alın ki, işarə eləmədiklərim də var. Mənə elə gəlir ki, bu problem olacaq. Bu tərəfə gəlməyə yaxşı oldu amma. Bu tərəfə gəlməsəydi mənə problem yarada bilərdi açığı. Mən heyf uzaqdan heçini öldürə bilmirəm yəni. Bir dənə orada, bir dənə burada vardı hardasa. Buna bax, uyda tırıq qədər. Tırıq qədər, konkret tırıq qədər. Səbirlə gözləyək ki, gəlsin heçini. On ikinci səviyyə. Heçsən, qoy gəlsin, öldürək bunda. Bu da qalxsa burdan yaxşı olar əslində, öldürər yonda. Öpürəm də, sən özün gəldin bura. Onlar da əslində növbə ilə qalxsalar yaxşı olar. Bana fikir verir nə qədər adam var növbə ilə qalxa biləcək. O meyitlərini yığın bura üst üstə. Görək gəlir bu. O sərf eləyir ki, hamısını belə qıra bilərəm. Qıraqdan gələnə qədər o başdakı uğraş. Sö, mənə naliyyət də verdi. Nə qədər adam qırdımsa, naliyyət də verdi mənə. Uf, bunun meydi yaman yekə olacaq. Ona bax, məndən bir iki dəfə böyükdür də yəqin. At bunu bura.
Gəlir. Ölməyə gəlsən, gəl. Gəl, gəl, gəl. Davam eləyəm, məncə bunu da öldürək də bu tərəfdə, amma yox, o tərəfdə də var, bax. Gəlir biri. Əsas o ki, o tərəfə düşməsin, düşsə problemdir. Buna bax, mid kolleksiyası yığıram konkret burada. Gəl, sən də gəl. Yer çoxdur, gəl. Bu da belə. Konkret temadır, oyun deyil temadır. Bu da belə, səliqəli şəkildə. Gəl, sən də gəl. Oğraşdı, sən də gəl. Ayda, o bir tərəfdən də gəlir. Gedim, onu da öldürüm. Deyir, uyda, o nə idi? Gördün nə idi? Qılıncları nə səliqəli yığıram. Aha, bu tərəfdəki məncə bu tərəfə sönüb gəlməz. Bu da belə. Gözü görüm. Bak, niyə atmırsan onu o tərəfə? At da onu o tərəfə. Neyse, o tərəfdən heç kim gəlmir ki, əsas odur. Aha, burada var kimsə? Yoxdur. Amma quşla bir dənə baxaq da, ona bax, bir dənə orada var. Buralarda kimsə var. Bir dənə so var. Vəsə, məncə davam eləyə bilərik yolu. Yola. Gəlin də bir dənə davam eləyək, qabaqdakıları öldürək. Aha, o məni gördü. Gəl bura. Gəl, gəl, əmi qurban, gəl. Bayek sənə qurban, gəl. Ay, ya Allah, bunun lüt bədəninə zada bax. Bədəndə elə tük çıxmayıb. Aha, bu problemdir, bax, bu problemdir. At bunu bura. Qaqaş problemdir mənə. Qul de, deyəsən prosta. Tez gəl. Gəl, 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 az qalıb, gəl. Gəl, damıq. Sən gələnə qədər, hala. Aha, davam edək. Burada kim var başqa? Uyda, bomba ola atasan hamısı partiya da. Ay, sağ olsan, bax o tərəfə. Get. Belə getdi. Loot var, oxlardan başqa yox. Aha, xiyar bir tərəfə gəlir. Mənə sərf eləmir. Düz gəlsə sərf eləyir, dönüb qalsa sərf eləmir. O məsələn belə sərf eləyir. Bir var yox adam öldürdüm ya.
Mənim hədəfim aradır vəbşə. Aha, binanın içində. Çıx görmə, hamısını öldürməyin mənası da yoxdur. Yəni tutaq hamısını öldürdüm, mənə heç nə vermir oyun. Nə mənə də vermir? Aa, əslində xalım var. Nə mənə də heç nə vermir? Verməyinə xal verir, amma çox xal vermir də. Yəni dəhşət bir şey vermir. Bu nədir? Bu sərf eləmir. Gizli silahın gücləri ardadır bu arada. Bu yaxşı bir şeydir əslində avtomatik loot eləməyi. Bu nədir? Üç xal istəyirik ya. Mən bilmirəm əslində nə seçim. Papadanya vurmaq üçün instinkt. Bunu götürüm də. Öldürən vaxtı lootu sırası üstündə götürür. Bir də lootlamıram. Konkret meydi tapdı yuxarı qalxıb. Ona bu o başdakılar da deyəsən meyit tapıb və qaçırlar. Çıx get də amıx oradan. Xiyara bax. Qoymayacaq gedim. Vəsio, bir dənə o xiyara görə mən gedəmirəm indi. Çünki bax, mən görür sırası. Oxla vursam səs-küy salacaq. Prosta vuramıram. Bu tərəfə getsəm görür. Hə, prosimeydi götürdü, gedir. Bu da həll yolu idi. Yaxşı, belə gedək, gedək bu tərəfə. Oradakılar üzə deyəsən temanı tutub meyitləri daşıyırlar. Deyəsən. Aha. Onlar gələnə qədər vaxtım var. Düzdən burdan giriş var yuxarıdan ardansa. Yox, bayaq gördüyüm yerdəndir giriş. Nəcəb görmədilər məni. O bir dənə lootluyum ortaya getməmişdən əvvəl. Çünki hiss eləyirəm ki, nəsə döyüş olacaq orada. Ya da ki, azından istədiyim şeyi əldə eləyə bilməyəcəm bir müddət sonra. Aha, araşdırma sahəsi.
looks important. Vacib görünür deyir. Ama qıfıllıdır. Aha. Yılan kimdir onu araşdırmalıyam. Bu kimdir? Locked. Nəsə yazıdır. Qırılmış nərdivan. Başqa. Budur yani. Açar lazımdır post. Locked. Açar harda ola bilər? Aha, çıxdım araşdırma ərazisindən. Aha. Aa! Nərdivanla o yuxarılara qoyulub deməli nəsə. Və adam onu qoymaq istəyirmiş nərdivan. Hə, atana gördünüz? Baba görsüz. Baba görsüz. Açar. Aç görüm nə var burada. Arxadan gələcək bax. Rəsmi kağızlar. Eudoros mənsubdur bu şkaf. Aha, saxta alt. Yəni gizli yer var orada. Aha, kağız. Məktub. İbisə, nəm. Act with caution in Siwa. The murder of the heron was but the first. Two from among us here in Alexandria have also been killed. However, the situation is under control. Gennadios is actively questioning. Deməli bu maskalı adamların yazışmasıdır. Deri ehtiyatlı ol, Siwa'da öldü, öldürüldü adam. Nə bilim, iki nəfər burada öldürüldü, bir nəfər orada öldürüldü. Snake is Eudoros, the royal scribe. Və ilan deyir Eudorosdur. İlanın kim olduğunu bilmirdi. İndi bildik ki Eudorosdur ilan. Oh, sıfatına bu onun. Aha, okey. Vəsio, bizə lazım olan məlumatı götürdük. Gəldiyimiz kimdə gedək. Camatı öldürmədən day. Əslində bütün bu hər yeri lootlaya bilərdik. Amma lootlamaq vaxt çox çəkəcək. Lazım olsa sonra qaydarıq. Səviyyəmiz biraz yuxarı olanda. Nə qədər adam qırdıq və hələ də çoxdur adam. Buna bax. Deməli tema nədir? Gizli məktub idi. Bilmirəm indi dedim nə dərəcə izah elədim. Gizli məktub idi. Məktubda ilana məktub ünvanlanmışdı. Ki bəs belə də bizimkiləri qırırlar, ehtiyatlı olub rahat. Və ilanın peçatı vurulmuşdu. İlanın peçatı vurulmuşdu Eudorosun adına, deməli Eudorosdur ilan. Mən isə bunları hamısını başım bıraxıram. Gedirəm Eudorosu öldürməyə. Nə bilim, kral ailəsinin nə bilim nə idi, kral sarayında. Uyda, nə qədəmdilər bunlar. Hələ küt yıxılan kimi canım gedir. Nə bax? Nəysə bunları istəmirəm day qıram. Çünki bunları qırmaq indi mənasızdır burada. Gördünüz, bir mənası yoxdur. Yani. Prosto öldürdüm. Və vəsio. Yani kimdən ötürü, nədən ötürü? Gedək. Deyirdim, həmin o Eudorosdur nədir? İlan deyək də ona. İlan deyək ki, həmişə hamamda çimir hardasa. İndi biz gedirik hamama. Və burada gizlin yazı var hardasa. Deyir, tap o yazını. Diyan, gizlin kağız... Buralarda bir yerdə deyir, hə? Ay, içərdə. Ay, içəri düşmək üçün
Gözü görüm, burada halansa yer var getməyə. Peki yuxarılarda zat da var. Deməli aşağıdan da giriş hardansa. Nəcəb ölmədim hə. Aha, orada ikinci mərtəbədə çıx görüm. Ooo, aşağıda nə qədər loot var. Bak, bu nə hərəkət idi elədin? Düz elədin səncə? Vso, kağız burada. Demək bu gizdin... Bak, puzzle-lardı. Bak, bu. Yox, bu məktubdur. Puzzle-lardı, görürsünüz, iki dənə. Bunları biz sonra axtararıq. Sonra axtararıq. Əsas indi, əsas missiyanı eləyə indi. Aşağı düşməyə yer var burada. Varsa gedək lootlayaq gəlmişkən yəni. Var amma keçid yoxdur. Başa düşdüm, başa düşdüm. Oyun deyir ki, qırıl buradan, get. Get missiyanı elə. Aha, o tərəfdə atlılar. Bəzən bu oyunda həqiqətən şey çatışmır. Assassin's Creed, əvvəlki Assassin'lərdəki gizlənmə metodları. 145 metr gözü yorum. Quş baxışı açaq bir dənə. Nə oxuyur orada? Dərman atlarına oxuyur. Bu iş, nə əcəb çıxmırsan, sən hər şeyə daşdan yum, bərk nə varsa hər şey daşdan yumuş, bərk nə də var. Çıx görüm. Deyən quş baxışardadır indi burada. 100 metr. Ay içinə bəhməz, səhv çıxdım. Öldüm bax. Amma çox ölməyə yaxın idim. Bir dənə orada 292. Aha. Bunu deyir indi bu. Quş baxışı şeyi hardan deyir? 55 metr. 55 metr. Qəribədir. Bu haranı deyir belə 45 30. Axı elə bir məntəqədə yoxdur burada. Yəni ya bax məntəqə verib at. Uf. Səhv saldım, üzrü sayın. Səhv saldım. Burada deyir şey var. Xəzinə var. Xəzinəni mən tapana qədər. Birinci adamları qırmalıyam, nə bilim nə. Yox, gedəyin əsas missiyanı eləyək sonra. Aha, deməli quş baxışı nöqtəsi oradadır. Gəlin quş baxışı nöqtəsini hələ ki şey eləyərik sonra. Hələ dəyməyək. Gedək əsas o xiyarı öldürək orada. Əsas o xiyardır. Ah! Xiyarlar deyir yaxındır. Xiyarlar yəni qatillər məni öldürməyə gələnlər. Qoy onlar gəlməmiş içəri girək. Oha! Bildiyin hamam.
Buna bak, kılınızdan girmişik hamama. Qətiyyən heç kim bilmir ha biz nəyik, nəyə gəlmişik. Oh yes, yenə oh yes deyir orada. Hey, you, stop. My lord, are you properly served? Why? See that my towels are ready. What? That's all. Can I do anything for you, my lord? Stop annoying me, if you please. Idiot. Deyir, lordum, sizin üçün nəsə eləyə bilərəm? Deyir, bəs də mazgımı şey elədim. Ayda poxa düşdü mü? Yox! Bu da belə. Oha, poxa düşdük. Qılınclı adamı yumruqla, təpiklə öldürür, heç bir şey. Oha! Ay sən! Çox pis öldüm, özdə şeyə oxşuyuram. GTA San Andres'dəki CJ-yə oxşuyuram, biraz fikir verin. Saqqalı, üzü qırxılmış. Buna bax. Öləndə oxşamışdım, yaxşı, indi oxşamıram, öləndə oxşamışdım. Eşitiz yenə deyir, poxu ye. Nəysə, vaxtında apardım bu meydini. Gəl bura. Poxa düşdük. Orada xiyar var imiş. Gəl görüm ə bura. Bədbaxtdırlar elə yazıq əskərlər. Hamamda lüt gəzir cəmaat, bunlar paltarda. Bəsə çoxdurlar ya. Valla bir dənə, iki dənə, üç dənə, dörd dənə. Nədə? Nədir? Qorxurlar ya məndən. Nə babat hamamdır? Kairos chooses his horses badly. Have you seen his wife? Is everything to your liking, my lord? The workers have been tipped. Such a conscience. Aha, xiyara bax. Hey, what manner of fool are you? Gəl bura amıq. Gəl bura. Gəl bura. My lord, are you properly served? Hey, what manner of fool are you?
Gel buramıq, gel. Gel, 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 gel bura. Qoy görək gəlir mi? Gel, gel bura, ay sağ, sən gəl, yaxır. Bir o xiyar qaldı əslində, bəyə baxanda. Bu da belə. Havanı bıçaqladım düzdür ama yenə də sayılır. Aha. Yəni mən bıçaqladım axı bunu. Buna bax nə qədər dərisi qalındısa. Aç bıçağı, aç bıçağı. Qəşək. Aa, barmağını kəsdi. Aa, barmağını kəsdi. Fikir verirsiniz. Assassin'in əvvəlki missiyalarından, yəni o vaxtki bölümlərindən görmüşdünüz də, hamıda assassinlərdə 2 dənə barmaq olmurdu ortada. Aa, deyir, tanrılar səni lənətləsin. Sən niyə öldürdün məni? Sən mənim uşağımı öldürdün gözümün qabağında. Siva'dakı məbəddə. Hə, o tualet deşiyi. Deyir, mənim günahım yox idi o işdə. Yalanlar üçün çox gecdi. Anubis gözləyir. Ay, ilanı öldürdü, hə. A, barmağın biri yoxdur, əgər siz yəni getdi. İlan. İlan heç vaxt ölməyəcək. Ah. Neyse, bunun narkomaniyası devam ediyor böyle. Apep'in oğlu Lord Duat seni aktarır. Gözlüyor. Şu yılan da gitti. Buradan çıkmalıyım. Udoras öldürüldü. O aman tanrım o öldü. Ama o çok güzel idi. Ne? Demeli öldürdü ilanı. İlanı öldürdük. Bir tane barmağımızı itirdik. Bir növ asasinlerin göndermesi olsun da. Yani asasinlerin evvelki bölümlerine göndermedi. Gönderme deyende yani gönderme değil. Avtomatik olarak senin eğer gizli xəncərin varsa senin bir barmağın gedəcək. Avtomatik olarak yani istesen de istemesen de çünkü gördünüz de yani birden ele oldu ki heç yaddan çıxdı yani məcbursan xəncəri çıxardısam siz yox barmaq getdi. Bir dənə istisna yəqin ki Valhalla da ola bilər çünki orada görməmiş Viking xəncəri gizlin eləməyə əvəzinə xəncəri qolunun üstündən taxır xatırladığım qədər. Yəqin onda barmaqlar getməyəcək də yani bir dənə ama qalan bütün asasindən hamısında barmaqlar gedir həmişə. Mən bildiyim qədər. Hətta mən o vaxt araşdırmışdım. Deyəsən o gizlin xəncəri modifiye eləmişdilər. Yəni vəbşəm də yaxşılaşdırmışdılar ki barmaqları kəsməsin də təsadüfən. Amma deyəsən bu daha klasik versiyasıdır. Daha doğrusu biz bu daha qədim oyunda axı. Yəni o bir asasinlərə nisbətən. Ona görə də yəqin ki bu köhnə xəncərdə bu şey nəzərə almayıblar da ki barmaq kəsilsin, kəsilməsin. Məntiqlidir də, əgər timeline-a baxsaq, zaman kəsiyinə bu daha qədimə gedir. Birinci, ikinci bölümdən elə. Bəs deyim də. İlan və Gennadios ölüdür.
Eudorus. Eudorus'uydu. Ha, deyin, boğularaq öldü şeydə, hamamda. Arzulayırdım ki orada olam. Aa, burada yox. Burada yox. Bəsdir. Bəs də kişi. Mənim arvadım, arvadım. Qadınım deyəsidim. Burada yox. Bu arada o şeydir, qədim fənər gəmilərə işıq göstərən, nə deyirlər, ala, mayak. Deyir, hələ təzə başlayıram. Deyən, 5 dənə adamı öldürdük, növbəti hədəfimiz nədir? Ay da, animusun içindən çıxırıq, içinə pox. Deyir. Heyf, mənə maraqlıdır, bəlkə sən dartıb çıxartmaq lazım idi burdan. Adrenalin və BP yuxarı qalxıb, serotonin, oksitonin qalxıb. Nə baş verir burada? Arvadınla məşhurdur. Aya buradadır. Aya. Kimdir Aya? Baykin arvadı. Mən onu burada hiss edirəm. Hiss edirsən? Ola bilər qanama effektidir. Ola bilər onun xatirələrlə bir yerdə emosiyalarında yaşayırsan. Yox, deyir, buradadır. Böyük ehtimal ərinin yanındadır. Bu deməli şeydir. Aa, Bayek'in qəbridir. O da deyir ki, ola bilər ki, arvad da buradadır. Orada. O, Aya'yı aparır mənim qanama effekti. Aha, deməli, bura Bayek'in məbədidir, daha doğrusu məqbərəsi, fikir verirsiniz, kabirlər birinci mumiyaya gedir. Bak, bu birinci mumiyadır, görürsünüz, bu Bayek'dir. Görürsünüz, bax, Bayek'in şəkili var. Görürsünüz, Bayek'in mumiyasına bağlayıbdır kabirləri və onun xatirələrini yaşayır. O da deyir, aşağıdadır burada. Mənim növbəmdir o ümid sıçrayışı üçün. Hop. Ümid yox, fate inanc da gedir, hə? Putana, mumiya buradadır. Düzdür, o buradadır. Oo, gizli bıçaq. Aha. Detallarından biraz götürdü. Ha, deyir report göndərməliyik də, hesabat göndərməliyik. Deyir yox, hələ göndərmə. Gəlib poxa-poxa qatacaqlar. Gözlə özüm eləyəcəm. Aha, deyir burdan çıxmalıyam. Çıx. Sən bir növ asasinlərin yaddaşına girmisən. İndi nə qarısan? Dırmaşıram. Və çətindir. Həxş, yuxarı çıxandı mən xəbər elə. Ya, asasinin xatirələrini yaşayırıq deyə, hələ asasin deyil, hələ Bayek. Onu yerdə avtomatik olaraq görürsünüz, Bayek kimi hərəkət edə bilirik. Hoqqalar çıxardırıq. Nəysə, Bayekin arvadını da tapdıq, Ayanı tapdıq. Ayanın mumiyasıydı, dedi ki, adətən ər arvad bir yerdə bastırılır. Bu nədir? Aha, deyir, aha, geri qayıtdım, deyir. Ayanın DNA-ni götürdüm, onun xatirələrini görmək istəyirəm. Aaa, mən bilirəm onun xatirələrini niyə görmək istəyirsən. Həmən o səhnə üçün. Ay, səni o qıraşqa, bildim hansı səhnə. Deyən, hara gedir ya? Çıxışa doğru yox, içəri. Gedək. Gedək görək. Bu nədir? Dox, nəsə burada modun kağızıdır. Aha, nəsə maraqlı sənəd idi götürdüyüm. Aha, qaydaq. İndi Ayanın beyninə giririk. Ayanın DNA-nə əlavə edirəm. Sən onun xatirələrindən sırazı sinxronizasiya ola bilməyəsən də, yəni vaxt alacaq.
Ay sen uğraşka. Layla, bilmeli olduğun bir şey de var. Deyir ki, sən iki dənə genləri qarışdırdığına görə xatirələr arasında keçid təxmin olunamayacaq da, yəni random olacaq. Təsadüfən. Animasa geri qayıtmaq istəsən, hə. Yəni keçidlər bilinməyəcək, keçidlər random olacaq. Təxmin edilməz olacaq. Nə zordur, tək oturub animasa girir. Hansısa mağaranın içində. Bəlkə gəldi ilan vurdu, bəlkə hörümçək vurdu, dişlədi. Bəlkə heyvan gəldi, yedi, başladı yeməyə, heç xəbərin olmayacaq. Durursan ki, ayağın qolun yoxdur, yiyə bilər səni. Ona nə qərəsən? O, ümid edirəm, bayaqla şeyin səhnəsini burada daha detallı göstərməyəcəklər də. Yəni, bir də onu kəsmək var. Demişdin. Animus hələ də tərcümə eləməyi unut, bitirməmişdi DNA-in. Şo? Yaxşı, yaxşı. Ha, belə boşçuluğun sinə gəzəcəm elə. Aha. Yo, yaxşı ki detallı göstərmədi. Nə olub? İlan. Bəlkə o sonuncu deyildi. Əlbəttə ki o sonuncu idi. Onlar hamısı ölüdür. Ədalət öz yerini tapdı. Yəni kamera babat işləyiblər. Nəsə sual varsa Apollodorus biləcəyə hər şey bilir. Və harda tapaq o hər şey bilən adamı? Kleopatranın yanındadır o. Amma birinci nə qarmalıyam dedi? Hey! Bəsdi! Bəsdi! Fanosa deyəcəm Genadios ölüb və səni sonra görüşəcəm səndən. Göz vurdu. O üz ifadəsini gördünüz. O mənim arvadımdır. Mənə nəsə elə gəlir ki, bu Aya asasindir. Çünki qolundakı şeydə o verdi qılıncı. Paltarı da ağ-qırmızıdır, fikir verin. Və qatil deyə müraciət edirlər onu. Nə qədər o çörək kəsir, doğrayır. Nəsə, bu bölümü burada bitirirəm. Bəyəndisə like atmağı unutmayın. Rə yazmağı unutmayın. Nə eləyim, nə eləyək, necə eləyək. Məsləhətlərinizi eşidim. Mən sizlə sağollaşıram. Növbəti videoda görüşənə dək.